Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli son vaxtlar partiya fəallarının regionlarda görüşlər keçirməsinə mane olmaq cəhdləri ilə bağlı Daxili İşlər Nazirliyi və Respublika Prokurorluğuna müraciət etdi. Bu barədə o, bugün keçirdiyi mətbuat konferansında açıqlama verdi. Son bir neçə ayın ərzində Azərbaycan Xalq Cəbhəsi Partiyasının keçirdiyi bir sıra partiya tədbirləri polis zorakılığına məruz qalıb. Artıq 7 rayonda bu hadisə ilə rastlaşdıqdan sonra biz əmin olduq ki, baş verənlər qətiyyən təsadüfi deyil. Partiya sədri onu da qeyd etdi ki, artıq 7 ildir AXCP-nin ofisi yoxdur. Əli Kərimli həmçinin siyasi məhbusların, xüsusilə də gənc fəalların həbsindən narahatlığını dilə gətirdi. 7 ildir ki, Xalq Cəbhəsi Partiyasının ofisi yoxdur. 7 ildir ki, bizim hər hansı özəl bir binanı da kirayəyə götürməyimizə, icarə götürməyimizə imkan verilmir. Rayonların əksəriyyətində də bizim ofislərimiz əlimizdən alınır. AXCP sədri bir vaxtlar hakimiyyətdə olduqları zaman yaranan Yeni Azərbaycan Partiyasına qarşı hansısa təzyiq göstərilmədiyini də yada saldı. Yeni Azərbaycan Partiyasının rəhbərliyinə müraciət etmək istəyirəm. Yeni Azərbaycan Partiyası Azərbaycan Xalq Cəbhəsi Partiyası iqtidarda olanda yaradılıb. Az müddətdə də olsa onlar müxalifətdə olublar. Mən onlardan soruşuram. Sizə bu münasibət olub mu? İzolda Ağayeva, Nicat Etibar, Yusif Elmanoğlu, Vizyon TV.